Azad Kassa. Zəhmət olmasa mənə çox sevdiyim Big Mac'ı verin. Sizə daha çox Grand Big Mac yaraşar. Sevimli sandviç daha da böyüdü. Küncütlü bulkanlar arasında təzə iceberg salatı. 200% mal ətli döyülmüş bifştek. Soğan, duzlu xiyar, incə çedir pendiri və xüsusi Big Mac sosu. Grand Big Mac daha böyük, daha dadlı.